Salam. Prezident İlham Əliyev MDB dövlət və hökumət başçılarının samitində 44 günlük vətən müharibəsinin səbəbləri, eləcə də nəticələri ilə bağlı bəyanatları səsləndirib. Bu bəyanatları Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, millət vəkili Qüdrət Həsənquliyevlə müzakirə edəcəyik. Qüdrət bəy, xoş gördük. Xoş gördük. Qüdrət bəy, Prezident İlham Əliyevin çıxışında geniş bir yer ayrıldı bu 44 günlük vətən müharibəsinə. O cümlədən Prezident həm münaqişənin səbəblərinə toxundu, həm də vətən müharibəsinin nəticələri. Ermənistanın hərbi potensialının 80%-nin məhv edildiyini açıqladı Prezident İlham Əliyev. Hazırda siz Ermənistandakı vəziyyəti necə qiymətləndirirsiniz və sizcə Ermənistan ordusu bundan sonra yaxın vaxtlarda özünə gələ bilərmi? Bu böyük vətən müharibəsindən sonra MDB dövlət və hökumət başçılarının ilk zirvə görüşü idi, zirvə toplantısı idi. Ona görə də yəni bizim üçün bir şans idi ki, baş verənlər haqqında MDB dövlət başçılarını məlumatlandıraq. Əlbəttə onlar bilirdilər nə baş verir, amma cənab prezidentin özü birbaşa bu barədə geniş məlumat verdi. Bu həm də təkcə onlara verilən bir məlumat deyildi. Bu növbəti dəfə dünya ictimaiyyətinə beynəlxalq birliyə ünvanlanmış bir, bəli, bir tribuna müraciət idi. Və əlbəttə bu tribunadan cənab prezident istifadə elədi. Necə ki, müharibə dövründə biz gördük ki, o 30-dan artıq dünyanın aparıcı kütləvi informasiya vasitələrinə müsahibələr verdi. Çalışdı ki, beynəlxalq ictimaiyyəti məlumatlandırsın. Elə bu görüşdə də söylədi ki, çox təəssüf ki, Azərbaycanla bağlı həqiqətlər, bu münaqişə ilə bağlı həqiqətlər, onun tarixi barədə, bu münaqişə necə olub yaranıb, nə baş verir və müharibə dövründə nələr baş verib. Bu barədə də söylədi ki, çox təəssüf ki, biz qərəzli açıqlamaların, məlumatların yayılmasına şahid olduq. Amma Azərbaycan çalışdı ki, bu Azərbaycana münasibətdə tətbiq olunmuş bu informasiya blokadasını dağıtsın, real həqiqətləri dünya ictimaiyyətinə çatdıra bilsin. Və burada da prezident bundan istifadə elədi və söylədi ki, biz Ermənistan 80% ordusunu dağıtmışıq. Əgər Ermənistan bundan sonra yenidən bundan düzgün nəticə çıxarıb, öz yaxın qonşuları ilə normal münasibətlər qurmaq yolu tutmasa, əksinə revanş barədə düşünsə, hansı ki, biz bunu müşahidə edirik ki, bugün həqiqətən də Ermənistanda tək-tük insanlardan başqa, qalan bütün siyasətçilər, ictimai siyasi fəallar ancaq revanş haqqında danışırlar, Paşinyanı günahkar kimi ittiham eləyirlər və söyləyirlər ki, biz daha güclü hərbi sənaye kompleksi qurmalıyıq, biz daha güclü olmalıyıq, Türkiyə əleyhinə hansısa beynəlxalq bir antikoalisiyalar təşkil eləməliyik və onun fəal üzvlərindən biri olmalıq. Yəni, bu xalq faktiki sürətdə faşizm ideologiyasına yoluxub. Bu xəstə bir xalqdır. Yəni, bu, bizim vurduğumuz onun başına zərbədən bu hələ ağlı yerinə gəlməyib. Yəni, bu xalq hələ tam düzəlməyib. Bizə də müəyyən mənada sözün doğrusu mane oldular və ki, biz bunu tam belə deyək də, Yerevana qədər gedib bunları, necə ki, Alman faşizmini o vaxt müttəfiq qoşunlar getdilər, Berlinə qədər getdilər və onu məcbur elədilər ki, kapitulyasiya aktına imza atsın. Yəni, bizim bu imkanımız çox təəssüf ki, olmadı, amma biz Ermənistana sarsıdıcı zərbə vurmuşuq. Bizim ordumuz möhtəşəm qələbə qazanıb, tək ordumuz yox, bizim xalqımız bu qələbəni qazanıb. Arxa cəbhədə jurnalistlər, qeyri-hökumət təşkilatlarının üzvləri, siyasi partiyaların təmsilçiləri, sadə insanlarımız bu qələbə üçün əlindən gələni eləyib. Bizim evdə qadınlar kotlet bişirib göndərirdilər orduya, yemək hazırlayıb göndərirdilər. Yəni, insanlarımız kim nə bacardısa kömək elədi. Sahibkarlarımız maşın ora paltar daşıyırdı, ərzaq daşıyırdı. Yəni, bu vətən müharibəsi idi. Yəni, xalq bütünlüklə bu müharibədə iştirak eləyirdi. Ermənilər çox təəssüf ki, bundan nəticə çıxarmayıblar. İndi yenə də Dağlıq Qarabağın müstəqilliyinin tanınması istiqamətində bir kampaniya başladıblar. Ayrı-ayrı çalışırlar Avropa ölkələrini bu prosesə qoşsunlar ki, Dağlıq Qarabağın tanınması prosesinə. Düzdür, buna nail olmurlar, amma yenə də dediyim kimi faktiki sürətdə münaqişənin uzadılır. Vaxt cənab prezident diversiya qrupları qalıb hələ də. Bəli, cənab prezident yeri gəlmişdən qeyd eləyim ki, o barədə də dedi ki, düzdür bu biz inanmırıq ki, yəni bu Ermənistanın rəhbərliyi tərəfindən sanksiyalaşdırılıb, amma ayrı-ayrı güya könüllü birliklər
bunlar o sülməramlardan yayınaraq bizim içərilərimizə daxil olurlar. Meşələrdə gizlənib güya partizan müharibəsi aparmaq istəyirlər. Amma biz onları da gördük ki, Azərbaycanın xüsusi təyinatları onları bir neçə saatin içərisində tərkisla elədi və bir hissəsi əsir götürüldü, bir hissəsi Rusiya sülməramlarına təhvil verildi. Onların içərisində ölənlər də var. Və bununla da Azərbaycan dövləti ermənilərə növbəti dəfə bir mesaj ünvanladı ki, sizin bu cəhdləriniz yersizdir və siz hansısa revanş barədə düşünsəz, növbəti zərbə sizin üçün daha ağır və sarsıdıcı olacaq. Hətta Prezident Putinin bir fikrini də səsləndirdi ki, və o həmin fikirlə şərik olduğunu bildirdi ki, bu bircə bəyanatdan imtina Ermənistanın özünə sui-qəsdi olardı. Prezident İlham Əliyev həm də bildirdi ki, məhv edilən ordu əslində Paşinyanın ordusu deyildi, Sarkisyan, Kosaryan ordusu idi. Çünki o vaxtdan artıq Ermənistan ordusu zəif idi və düzdür, Paşinyan təhrik edici hərəkətləri ilə əslində danışıqları dayandırdı faktiki olaraq. Gəlib Şuşada rəqs elədi, orada and içmək keçirildilər Şuşada və yəni Azərbaycan xalqını aşağılamaq məqsədi ilə bir çox addımlar atdı və bu faktiki olaraq danışıqların dayanmasına səbəb oldu. Prezident bu barədə də ətraflı məlumat verdi. Söylədi ki, faktiki sürətdə Ermənistan Müdafiə Nazirinin gedib Tanayanın Amerika Birləşmiş Ştatlarında deməsi ki, biz yeni müharibə edəcəyik yeni ərazilər üçün, bundan başqa xalqımızın heysiyyatına toxunmaq üçün Paşinyanın gedib Şuşada yallı getməsi, o qondarma rejimin başçısının inaqurasiya mərasiminin Şuşa şəhərində keçirilməsi, Ermənistanın Şuşada bəyan Paşinyanın Şuşada bəyan eləməsi ki, Dağlıq Qarabağ Ermənistandır və nöqtə. Yəni bu tipli açıqlamalarla faktiki sürətdə danışıqları bundan sonra mənasız etmişdi. Yeri gəlmişkən onu qeyd edeyim ki, bizim diplomatlarımız çox geniş şəkildə Paşinyanın məğlubiyyətdən bir gün sonra, yəni o bircə bəyanatı imzalayandan bir gün sonra verdiyi açıqlamasında o söylədiyi fikirlərə istinad eləməlidir. Paşinyan söylədi ki, bizim səhvimiz onda olub ki, bizim Dağlıq Qarabağla bağlı siyasətimizin kökündə, mahiyyətində o dayanıb ki, bir qarış da olsun torpağı Azərbaycana qaytarmayacaq. Söhbət dəşk Qarabağdan getmir, Dağlıq Qarabağ ətrafında həm də işğal olunmuş rayonlardan belə bir qarış da olsun torpağı biz Azərbaycana güzəşdə getməyəcək. Yəni, bütün bundan sonra əslində özünə hörmət eləyən siyasətçi, dövlət adamları, özünə hörmət eləyən dövlətlər, Paşinyanın bu hərəkətini qətiyyətlə pisləməli idilər, Ermənistanı qınamalı idilər ki, siz demək təşkilə Azərbaycanı allatmamısınız. Prezident dedi ki, bunlar həm də beynəlxalq birliyi alladıblar. Bunlar beynəlxalq birliyi də alladıblar, bunlar öz müttəfiqlərini də alladıblar, hamını alladıblar və Paşinyan da bunu etiraf elədi. Ki, özü də demə da, bu mənim hökumətimin siyasəti belə olub. Dedi ki, bu rəsmi Ermənistanın siyasəti bundan olub, ibarət olub. Yəni, bundan öncəki Köçəryanın da, Sarkisyanın da yəni yanaşması məsələyə bu cür olub. O baxımdan əslində Ermənistanı qınamalı idilər, tənqid eləməlidir. Amma biz nəyin şahidi olduq? Biz gördük ki, bəzi ölkələrin parlamentləri öz hökumətlərinə tövsiyə edirlər ki, Dağlıq Qarabağın müstəqilliyini tanıyın. Mən elə bura gəlməmişdən öncə mətbuatda oxudum ki, Belçikanın nümayəndələr palatası, yəni parlamenti qərar qəbul edib ki, 9 noyabr ümumiyyətlə 2-ci erməni soyqırımı günü kimi tanınsın. Amma orada müharibə gedib, əslində işğala qalmış, işğala məruz qalmış bir dövlət öz torpaqlarını azad edib. Və görün, az qala elə ermənilər qədər də biz itkilər vermişik, ona görə biz hücum eləyən tərəf idik. Buna baxmayaraq, bizi soyqırımda ittiham edirlər. Yəni, həyə abır deyilən bir şey qalmayıb. Hələ mən o haqqı, ədaləti hər şeyə qoyuram qırağa. Halbuki biz hər zaman qərbə belə yanaşmışıq ki, burada qanunun aliliyi var, beynəlxalq hüquqa hörmət var, burada düzgünlük var, ədalət var, yəni ali, bəşəri dəyərlər var. Amma biz gördük ki, bunlar belə deyək, son dərəcə riyakar, son dərəcə yalancı, yəni açıqdan açığa beynəlxalq hüquqa hayqırı olan fikirlər səsləmək, qərarlar qəbul eləmək. Ona görə də xalqımız bir çox məsələlərdən düzgün nəticə çıxarmalıdır və hesab edirəm ki, Cənab Prezidentin bu son çıxışı da növbəti dəfə o bir çox məsələlərin üzərinə işıq saldı.
Siz xatırlatdınız Paşinyanın müraciətdəki ifadələrini. Bəli. Əslində Ermənistan ordusunun birinci müdafiə xətti elə Dağlıq Qarabağ ətrafındakı rayonlara düşürülür. Füzuliyə, Cəbrailə və orada elə bir istehkamlar qurmuşlar ki, əslində niyyət oranı geri qaytarmaq olmaq. Bəli, bu Ahanyan sədləri deyirdilər buna. Bunlar hər zaman həm də ona güvənirdilər ki, güya 4 belə deyək də mərhələdən ibarət olan elə bir müdafiə sistemləri qurulub ki, onu yarmaq faktiki sürətdə mümkün deyil. Ermənilərin bir çox hallarda həm Rusiya münasibətdə belə özlərini çox sərbəst aparmaları da ondan qaynaqlanırdı ki, heç Rusiyanın dəstəyi olmasa da belə biz bu torpaqları işğal altında saxlaya bilərik. Ona görə ki, biz orada çox güclü bir müdafiə sistemləri qurmuşuq. Həm də bilirsiniz, bizim bu el məsəli var. Bu Molla Nəsrəddin cəmaatə deyir ki, orada aş paylayırlar, hamını alladır, göndərir ora. Sonra birdən deyir ki, bu həqiqət olaraq özü də qoşulur, onlara qaçır. Bu yalanı ki, bir dövlət öz xalqına dəfələrlə deyir və sonra da özü də ona inanmağa başlayır. Elə bu müharibə dövründə də xatırlayırsınızsə, onların bir generallarından biri söylədi ki, müharibə dövründə müəyyən informasiyaları gizlətmək olar, bəzən informasiyaları şişirtmək olar, amma bu ən belə deyək də ifrat halda bu 30% olsun da bu. Amma bundan artıq sən yalan deyirsənsə, xalq sənə sonda tam ümidini itirə bilər və sən iflasa uğraya bilərsən. Necə ki, bunlar müharibədə gördünüz, biz gəlib şu anda almışdıq, bunlar hələ deyirdilər ki, biz sadəcə olaraq özümüz geri çəkilirik. Taktiki geri çəkilmə. Taktiki geri çəkilmədir. İndi növbəti bunlara güclü zərbə vuracaq, hücuma keçəcək. Yəni, bu ermənilər olduq qədər sırtıq bir millətdir və bunlar bu cür yalanları çox asanlıqla deyə bilirlər və dünya istimaiyyətini də bu cür allatmışdılar. Özdə ki, prezident də o çıxışında söylədi, siz də indi sualınızda qeyd elədiniz. Bunu tək Paşinyan eləməyib. Əslində, prezidentin son çıxışını Rusiyanın bir çox mətbu dairələri Paşinyana dəstək kimi qiymətləndirdilər ki, bəs Azərbaycan Respublikasının prezidenti deyib ki, biz əslində bu ordunu Paşinyan qurmamışdı ki, bu ordunu Paşinyan 2 il yarım müddətdə təkmilləşdirilməsi istiqamətində ola bilsin ki, zərur addımları atmayıb və s. Amma yaxud müharibədən yayınmaq üçün ədalətli, obyektiv, beynəlxalq hüquqa söykənən mövqə tutmayıb və ona görə də o cəzasını alıb və alacaq. Amma bu ordunu quran, bu təcavüzkar siyasətin əsasını qoyan elə Köçəryanla Sarkisyandır, bu Qarabağ klanıdır. Məhz bu cinayətkar ünsürlər, hansı ki bu səhra komandirləri, özdə bunlar dərin ağla da malik olmayan adamlardırlar. Sadəcə ayrı-ayrı dövlətlərin dəstəyi ilə hakimiyyətə gəlib çıxmışdılar, bir kriminal klan rejimi orada qurmuşdular və o ordunu da quran onlar idi, bu siyasəti də quran onlar idi. Bu həm də açıq deyirəm ki, bir mesajdır müəyyən dairələrə ki, bəzi dairələr yenidən Köçəryanın, yaxud həmin o klanın hakimiyyətə Yerevanda qayıtması və Azərbaycanla o düşmənçilik siyasətini davam etdirməsini istəyir. Bu həm də mesaj idi ki, bunlar həmin o cinayətkarlardır. Bunlar Paşinyan qədər, hələ Paşinyan da artıq, Paşinyandan da artıq məsuliyyət daşıyırlar baş verənlərə görə. Prezident bax bu çıxışında mən hesab eləyirəm ki, çox önəmli mesajları verdi. Həm MDB dövlət başçılarına. Ki, kimdir Köçəryan və Sarkisyan? Həm də dünya birliyinə mesaj verdi ki, bunların yenidən hakimiyyətə qayıtmağa, revanş götürməsi əslində bu müharibənin yenidən alovlanma ehtimalını artırır. Həm də prezident orada söylədi ki, bu misal çəkdi ki, bunlar necə bizim könüllülər, keçiblər arxa tərəfə. O bir daha bəyan elədi ki, əgər Ermənistanı alını başına yığmasa, Ermənistanı böyük faciələr gözləyir. Mən çox ümid edirdim ki, bu xalq heç olmasa, yəni bu axırıncı bizim bu zərbələrdən sonra nəsə məğlubiyyətdən nəticə çıxadar, biraz ağıllanar. Amma çox təəssüf, çox təəssüf ki, başqa biz hadisələrin baş verdiyini orada izləyirik və belə çıxır ki, ya onları hansısa kənar güc, xüsusilə də Rusiya məcbur eləməlidir ki, sən Azərbaycanla və Türkiyə ilə barışmalısan, yalnız Rusiyanın belə imkanları var ki, onu Ermənistanı buna məcbur eləsin. Amma biz açıq deyim ki, Avropa Birliyi tərəfindən, Amerika Birləşmiş Ştatları tərəfindən Ermənistana bu təzyiqləri biz görmürük. Çox təəssüf ki, biz bunu görmürük. Prezident də orada söylədi ki, bir çox qərb dairələri əslində bu münaqişənin Rusiyanın iştirakı ilə belə deyək, tənzimlənməsindən çox narahat olduqlarını bildiriblər və onlar çalışacaqlar ki, özləri bu prosesdə iştirak eləmədiyinə görə bu əldə olunmuş nəticələr
dağılsın. Daha çox Fransa buna cəhd edir. Bəli, içsin. Daha çox Fransa cəhd edir, amma dedim da, məsələn, elə Belçikanı götürək mövqeyini də götürək təqribən eyni mövqedən çıxış edir. Elə Amerika Birləşmiş Ştatları da bu məsələdə bir mənalı şəkildə Azərbaycan mövqeyini müdafiə eləmədi. Sonra prezidentin o çıxışında çox önəmli bir faktor ondan ibarət idi ki, prezident növbəti dəfə dedi ki, baxın, görün, özünü sivil adlandıran bir xalq, vəhşi bir qəbilə kimi, onu da qeyd elədi ki, bunu hətta bir çox Avropalı jurnalistlər, o vicdanını itirməmiş, ləyaqətli insanlar mətbu orqanlarda bu barədə yazırlar, deyirlər, hətta bunu Xirasima ilə müqayisə ediblər ki, Ağdam Xirasimadan daha pis dağılıb. Düzdə ora bir atom bombası atılmışdırsa, burada insanlar özləri bunu dağıdıblar. Yəni, ondan da pis formada dağıdıblar. Amma gəlin baxaq, bunu Avropada bəli, vicdanlı bəzi jurnalistlər yazırlar, mətbuatda verirlər, televiziyalarda səsləndirirlər, göstərirlər. Amma dövlət səviyyəsində bir qərb ölkəsi, Amerika Birləşmiş Ştatları başda olmaqla, biri bunu rəsmi qaydada pisləyib, yox. Mən hesab edirəm ki, Azərbaycan orada prezident dedi ki, onun bərpasında mən dəvət edirəm dost dövlətləri iştirak eləməyə. Amma tək dəvət yox, hesab edirəm biz onlarda həm müraciət eləməliyik, həm də müəyyən mənədə o BMT Təhlükəsizlik Şurasının ki, daimi üzvləri yoxdur. Onlar o daimi üzvlük statusunu özlərlərinə ona görə götürüblər ki, beynəlxalq sülhə və əməkdaşlığa töhfə versinlər, təhlükəsizliyə töhfə versinlər. Amma onlar öz vəzifələrini ləyaqətlə yerinə yetirməmədiklərinə görə, bu baş vermiş həm işğal faktına görə, həm də o dağıntılara görə məsuliyyət daşıyırlar. Ona görə də Azərbaycan onlardan da tələb eləməlidir ki, sizin öz vəzifələrinizi layiqincə yerinə yetirmədiyinizə görə, Azərbaycan bu cür dağıntılarla, bu cür məhrumiyyətlərlə üz-üzə qalıb. Hələ mən insanların çəkdiyi o əzab əziyyətləri qoyuram bir kənara. Ona görə də sizin borcunuzdur ki, siz bu bərpa işlərində yaxından iştirak eləyəsiniz və vəsait ayrəsiz. Düzdür, prezident dedi ki, biz özümüz bunu eləyəcəyik, sizin şirkətlər sadəcə qatılsın, bu işdə yaxından iştirak eləsin. Amma mən düşünürəm ki, lazım gəlsə biz hətta bir beynəlxalq konferans da çağırmalıyıq bununla bağlı və o böyük dövlətlərdən də bərpa işlərində onlardan kömək istəməliyik. Və təsadüfü deyil ki, 10 noyabr razılaşmasından sonra Kəlbəcər dalasında dağılıb. Çünki 10 noyabrə qədər orada dağıntı olmamışdı. Bilirsiniz, orada prezident çox bir incə bir məqama toxundu ki, dedi ki, gör, vəhşiliyin bir həddinə baxın ki, sən gələsən başqasının girəsən evinə, başqasının titdiyi, sən qonşunun evinə girəsən, orada 28 il yaşayasan və sonra oradan çıxıb gedəndə həyətdəki meyvə ağaçlarını kəsəsən, evin özünə od vurub yandırasan, yaxud uçurdasan, elektrik dirəklərini hətta belə vurub aşırasan, pəncərləri, apıları söküb aparasan başqasının. Və bu da baş verir Ermənistan hakimiyyətinin gözünün qarşısında. Bilirsiniz, o bircə bəyannamanı imzalayan tərəf Ermənistandır. O, Dağlıq Qarabağdakı qondorma rejim deyil. Ona görə də əslində sülhməramlar da o Ermənistanla birbaşa əlaqə saxlamadılar, münaqişə tərəfləri kimi, daha o qondarma rejimindən yox. Amma onlar nə edirlər? Onlar sakitcə müşahidə edirlər qıraqdan, müşahidə edirlər ki, necə o evləri yandırırlar, dağıdırlar. Ermənistan rəsmiləri heç bir addım atmadı ki, bunun qarşısını alsınlar, həmin o dağıntıların qarşısını alsınlar. Bu da onu göstərir ki, o Ermənistanda, Dağlıq Qarabağda baş verənlərə görə yəqin ki, məhkəmədə bizim vəkillər bundan da istifadə edəcəklər. Növbəti bir təsdiq edici fakt kimi ki, o dağıntılar da, yəni Füzulinin, Cəbrayilin, Ağdamın, bizim çoxlu kətlərimizin, qəsəbələrimizin dağıdılması da Ermənistan rəhbərliyinin, yəni rəsmi Yerevanın tapşırığı ilə həyata keçirilib. Ona görə də onlar bir dövlət olaraq buna görə məsuliyyət daşıyırlar və prezident də söyləyib və mən əminəm ki, biz beynəlxalq məhkəmələrdə onların o kompensasiya təzminat məsələsini qoyacaq və onları məcbur eləyəcək ki, onlar kompensasiya ödəsinlər. Bu tez olacaq, gec olacaq deyəmərəm, amma Ermənistan bu törətdiyi ümumbəşəri hərbi cinayətlərə görə mən əminəm ki, biraz gec, biraz tez cavab verəcək. Minnətdaram, Qüdrət bəy. Mən sizə minnətdaram. Xatırladım ki, Prezident İlham Əliyev MDB dövlət və hökumət başçılarının sammitində geniş yer ayırdı Dağlıq Qarabağ münaqişəsinə artıq keçmiş
Dağlıq Qarabağ münaqişəsinə, çünki artıq münaqişə mövcud deyil və 44 günlük vətən müharibəsinin səbəbləri, eləcə də nəticələri ilə bağlı geniş danışdı. Biz Prezidentin bəyanatlarını Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, Millət Vəkili Qüdrət Həsənquliyevlə müzakirə edildik. Sağ olun.